Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Abşeronun Hökməli kəndində ev yandırılıb. Oxu24.com Xəzər TV-yə istinadən xəbər verir ki, hadisə kəndin Atyalı yaşayış massivində baş verib. Evin sahibəsi Kübra Sayva iddia edir ki, evə onun keçmiş həyat yoldaşı od vurub. Qadının iddiasına görə, bir müddət öncə rəsmi qaydada boşandığı Kövsər Məmmədov evə sərxoş halda gələrək onu döyüb. Qonşular da hadisənin baş verdiyini təsdiq ediblər. Qeyd edək ki, Kövsər Məmmədov əvvəllər məhkumluq həyatı yaşayıb. Abşeron rayon polis idarəsindən Xəzər xəbərə verilən məlumata görə, artıq Kövsər Məmmədov şübhəli şəxs qismində saxlanılıb. Faktla bağlı araşdırma aparılır.